Röyə deyərdim ki, sən nə üçün bu qədər şirinsən? Sən nə üçün bu qədər şirinsən? Brilliant Dadaşovanın sualı bununla da bitmir. Qənd qatıblar sənə, qənd qatıblar sənə. Elə xalq artisti. Səhnəmizin brilliantı, brilliant xanımın Show News kamerası önündə röyaya ünvanladığı bu suala əlbəttə ki, biz qarşı tərəfdən cavab almaya bilməzdik. Səhnəmizin əsas ulduzu röyanı tədbirlərdən birində görüb, elə Dadaşovanın sualını da ona ünvanladıq. Göstər görüm, nə göstərir? Sən heç bu qədər şirinsən. Mən... Qəlb qatıblar sənə. Dadaşovanın sualını içdən təbəssümlə qarşılayan Röya xalq artisti haqqında bir bəhbəhlə danışdı ki, gəl görəsən, o brilliant Dadaşovaya olan diqqət və sevgisini xüsusilə vurğuladı. Mən sizə bir söz deyim. Doğrudan var sənətkarlar ki, mən onlar, bilmirəm, bəlkə də mənim bu sevgimdən irəli gəlir onlara qarşı. Amma mənim özüm də beləyəm də, çox rahat adamam. Məsəl üçün, mən biləndə ki, brilliant xanım toya aparır, 10 dəqiqə tez gedərəm, 15 dəqiqə tez gedərəm. Girəm içəri, bax, o qədər danışıram ki, axırda mənim gülə-gülə qapıdan qopur ki, səsim batdı, çıx, çıx. Yəni, Zülfiyə xan babayma. Nə olursa, yəni, hətta salonda belə, keçəsi var salonda mən bəzənirəm, gəldi belə, düş aşağı, düş aşağı, düş, mən gecikirəm, çırtdı mənə, özü bəzənirəm, mən bundan gülürəm, özü də başlayır bundan gülməyə. Röya Brilliant Dadaşovaya olan sevgisini Show News kamerası önündə bax belə etiraf etdi. Hər şeydə söz eləsək bir-birimizə, onda bu cür sevgi hörmət olmaz. O sevgi bir sinədir, mən girəm içəri. O qədər danışıb gülürəm, özümün minuslarımdan, pluslarımdan, onun minusunu, hansısa plusunu və gözəl dostluğumuz var, mən də onu çox sevirəm. Yaxşı ki, belə sənətkarım var mənim.